بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله، وبعد. Sonra isə Şeyx Hafizahullah buyurur ki, Faddul ilm bi əsmaillahi ta'ala və sifatih. Yəni, Allah-u Teala'nın isim və sifətlərini öyrənən elmin fəziləti. La rayba ennel ilma bi əsmaillahi və sifatih əşrəful ulum əşşəriyyə və əzkəl məqasid əl-aliyyə. وأعظم الغايات السنية لتعلقه بأشرف معلوم وهو الله عز وجل. Deyir ki, heç bir şübhə yoxdur ki, həqiqətən də Allah-u Teala'nın isim və sifətlərini yəni öyrənən elm şəri elmlərin ən şərəfli olanıdır və uca məqsədlərin ən təmiz olanıdır və sünnəyə bağlı olan qayələrin ən əzəmətli olanıdır. Ona görə ki, bu yəni ən şərəfli məlum olan olana bağlıdır. O da əziz və cəlil olan Allahdır. Fə mə'rifətuhu subhanahu vəl ilmu bi əsmaihi və sifatihi və əfəalihi əcəllu ulumu dini kullihə. Və deyir ki, buna görə də o uca nöqsansız Allahı tanımaq və onun isimlərini, onun sifətlərini və feillərini bilmək bu dünyadakı, yəni dünyadakı elmlərin ən uca olanıdır. Sonra deyir ki, Şeyx Hafizahullah və iradətu vəcihi əcəllül məqasid və ibadətuhu əşrəful əməl və sənau aləyhi bi əsmahi və sifatihi və mədhuhu və təmciduhu əşrəful əqval və zəlikə əsasul hənəfiyyətə millətə İbrahim. وذلك أساس الحنفية حنفية ملة إبراهيم عليه الصلاة والسلام. Sonra deyir ki, və Allah-u Teala'nın razılığını istəmək, yəni üzünü istəmək, yəni üzü xatirinə öyrənmək, yəni Allaha ixlaslı olmaq bu ən şərəfli, ən uca məqsədlərdəndir və ona ibadət etmək ən şərəfli əməllərdəndir və Allaha səna etmək, onu tərifləmək, yəni onun isimləri və onun sifətləri ilə Quran və sünnədə gələn isim və sifətlərlə və onu tərifləmək, onu uca tutmaq, şənini uca tutmaq bu ən şərəfli sözlərdəndir ki, insan yəni insanın danışdığı ən şərəfli sözlərdəndir. Və zəlikə əsasul hənəfiyyət milləti İbrahim. Və deyir bu İbrahim yəni millətindən İbrahim ümmətindən olan hənəfiliyin əsasıdır. وهو الدين الذي اجتمع عليه جميع النبيين və bu deyir o dindir ki bütün peyğəmbərlər bu din üzərində cəm olubdu. و عليه اتفقت كلمتهم وتواطأت مقالتهم وتواردا نصهم وبيانهم və yəni bütün peyğəmbərlərin sözləri bunun üzərində cəm olubdu və onların sözləri bunun üzərində razılaşıb və onların nəsihətləri və insanlara etdikləri bəyanlar da bunun üzərində yəni bir araya gəlir. Bəli innahu ahadul mahawirul azim allati alayha tartakizu da'watuhum min awwalihim ila khatimihim Muhammad sallallahu alayhi wa sallam min awwalihim ila khatimihim Muhammad sallallahu salavatullah və salamuhu alayhi məcmain. Yəni deyir ki və yəni o bəyan edəndən sonra ki bütün peyğəmbərlərin sözləri bunun üzərində cəm olub, sonra deyir ki və bu deyir onların yəni bütün peyğəmbərlərin yəni arasında olan onların yəni birləşdirdiyi əzəmətli bir yəni həmçinin dəvətlərinin mərkəzləşdiyi əzəmətli bir nöqtədir ki, ta bu peyğəmbərimiz Muhammad sallallahu alayhi və sallamə qədər yəni çatır. Yəni onların peyğəmbərlərin birincisindən axırıncısına qədər yəni Adəmdən yəni qəsd edir ki, Adəmdən birinci peyğəmbərdən sonuncu peyğəmbər Muhammad sallallahu alayhi və sallamə qədər bütün peyğəmbərlərin dəvətinin mərkəzləşdiyi əzəmətli qaya budur.
Sonra deyir ki, ursilu bid-davat ilə Allah əzzə və cəl. Yəni bu peyğəmbərlər hamısı Allah Taala'ya dəvət üçün göndəriliblər və bəyanu tariqil musil ileyh və Allaha çatdıran yolu da bəyan etmək üçün göndəriliblər. Və bəyanu halul məd'uvin ba'd vusulihim ileyh. Və onlar dəvət olunan şəxslərin yəni göndərildikdən sonra onların halının bəyan edilməsi ilə də görevləndiriliblər. Fə hədihil qavaidu sələs əd-daruriyyətun fi kullu millətin alə lisən kulli rəsul. Və deyir, bu üç hal bütün ümmətlərdə yəni zəruridir. Yəni hər bir göndərilən rəsulun, elçinin yəni dili ilə yəni göstərilmişdir. Və fi hada yəqulu al-allamə ibn al-qayyim rahimehullah inna da'wata ar-rusul taduru ala thalathati umur. Ta'rifu ar-rabb al-mad'u ilayhi bi asma'ihi wa sifatihi wa af'alihi al-asl ath-thani ma'rifatuhu at-tariqatu al-musil ilayhi. Sonra deyir ki, və buna görə də İbn Qayyim rahimehullah demişdir ki, həqiqətən də elçilərin, yəni rəsulların dəvəti yəni bu üç yəni məsələ ətrafında dövr edir. Birincisi Allah yəni tərifur rabbəl məd'u ileyh bi əsmaihi və sifatihi və əfəalihi. Yəni bu elçilər Allah Taala dəvət etdikləri şəxslərə Allahu Taalanı nə ilə tanıtdırırlar? Allah Taalanın isimlərini və onun sifətlərini və onun feillərini tanıtdırırlar. İkinci əsl isə ma'rifatu tariqatil musil ileyh. Yəni ikinci əsl isə deyir odur ki, yəni ma'rifatu tariqatil musil ileyh, yəni o şey ki ona çatdır, yəni nəyə ki çatdırasıdılar, nəyə ki başa salasıdılar, yəni nəyin həqiqətini kim başa salırlar, həmin yolu tanıtdırmaq. Yəni peyğəmbərlərin işlərindən biri də budur. Və hiyə zikruhu və şükruhu və ibadətuhu ləti təcma'u kəmalu hubbihi və kəmalu zulləhu. Yəni onların çatdırdıqları yol deyək, ikinci budur. Yəni nə yolla çatdırırlar və nəyə tərəf çağırırlar, o da Allah Taalanın yəni zikri, Allah Taalanın şükrü və ona ibadəti ki, hansı ki Allah Taalaya olan sevginin kamilliyi və Allah Taalaya yəni zəlil olmağın kamilliyi hamısı bunun üzərində cəm olur. Bu da ikinci. Üçüncüsü isə əl-aslı səlis tərifuhum mə ləhum bə'dəl vusul iləyhi fi dər kəramətihi minən nə'im illəzi əfdaluhu və əcəlluhu rıdahu anhum və təcəllihi ləhum və rüiyyətihim və rüiyyətuhum vəçihi əl-ə'lə və səlamuhu aleyhim və təklimuhu iyyəhum. Və üçüncüsü isə nədir? Tərifuhum mə ləhum bə'dəl vusul ileyhi. Yəni onları tanıtdırmaq ki Allah Taalaya, yəni Allah Taalanın onlara lütf edəcəyi, yəni onlara verdiyi lütflərə çatandan sonra onları nələr gözləyir və onları Allah Taalanın verdiyi fəzilət və onlara verdiyi, onları ucaltması və onlardan razı qalması və Allah Taalanın onlara görsənməsi, yəni cənnətdə onlara görsə, yəni təcəlli etməsi və Allah Taalanın görmələri, yəni uca, yəni yüksəkdə Allah Taalanın görmələri və Allah Taalanın onlara salam verməsi və onları danışdırması ki, bunlar hamısı nədir? Cənnətdə olacaq. Və bu üçüncüdür ki, yəni peyğəmbərlər üç şeyi İbn Qayyim rahmehullahın sözünü ixtisar edir. Bir daha deyirik ki, üç şeydən danışdı ki, peyğəmbərlərin dəvəti üç şey ətrafında yəni dövr edir. Bunlardan biri Allahı tanıdırlar. Allahın isim və Allahın sifət isimlərini və sifətlərini və feillərini dəvət etdikləri insanlara tanıtdırırlar. Peyğəmbərlərin dəvəti də budur. İkincisi,
yəni Allah Taalaya çatdıran yolu tanıdılar. Yəni Allah Taalaya zikr etmək, şükür etmək, ibadət o yol ki, həmin yol Allah Taalaya, yəni Allahu Subhanahu ve Taala'nın bu yollarla Allah Taalaya olan sevginin kamilliyi və ona zəlil olmanın kamilliyi cəm olur. Üçüncüsü isə yəni cənnətdə onları gözləyən nemətlərdir ki, onları rəğbətləndirir və bu yolda olan çətinlikləri asanlaşdırır Allahın yəni Allahın göndərdiyi peyğəmbərlər əvvəlindən Adəmdən peyğəmbər Muhammed sallallahu aleyhi və səlləmə qədər bütün peyğəmbərlərin dəvəti bu üç şey ətrafında davam edir.